بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق اجمعين بائس الانبياء والمرسلين خالق السماوات والارضين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم مصطفى محمد صلى الله عليه واله وسلم məanəti tayyibin təhirinə məsuminin və nənətullahi alaa ədaihim əcməin minən anə ilaqi yomiyəmdin Qurani-Kərimin məntiqinə görə Allahın insana verdiyi nemətlər və Allahın insan sunastığı rəhmət süfrəsi bəzən bəlayə çevrilə bilər Bəzən nemətlər insan üçün bəla ilə əvəz oluna bilər. Bütün aləmi Allahın rəhməti doldurub, bütün aləmi Allahın rəhməti əhatə eləyib. Amma necə ola bilər ki, həmin o rəhmət bəlayə çevrilə bilər? Bəzən o rəhmət kəsilir və Allahın Rəhmet süfrəsindən insan məhrum olur. Allah buyurur: Əsas insandır. İnsan səbəbidir ki, Allahın rəhməti insan üçün kəsilsin, Allahın neməti insan üçün bəlaıya çevrilsin. Allah buyurur, əgər insan dəyişilsə, nemətlər də dəyişiləcək. İnsan dəyişilsə, Allahın rəhməti də insan üçün kəsiləcək. İnsan Allahın nimətini dəyiştirir, yoxsa Allahın insana olan niməti daimidir? Heç vaxt kəsilməz, heç vaxt bəlayə çevrilməz. Quran-Kərimdə vurur: "Zalika bi-an-llahi lam yakun mughayyiran ni'matan an'amaha ala qaumin hatta yughayyiru ma bi-anfusihim." Allah deyir: "İnsana verdiyim niməti insan dəyişdirməyənə qədər" Mən dəyişdirmirəm o niməti. Əgər insan özü səbəb olmasa ki, o nimət dəyişilsin, Allahdan gələn nimətlər heç vaxt dəyişilməz. Əgər insan Allahın rəhmət süfrəsinin, nimət süfrəsinin ədəbinə riayət eləməsə, onda ilahi nimətlər insan üçün dəyişilir. Yəni insan nə qədər ki, Allah'a bəndəlik edir, Allahın itaatindədir, Allah qoyan həd hüdudlara riayət eləyir. Neymətlər də insan üçün kəsilməzdir, dəyişilməzdir. Neymətlər də gələcək. Amma nə vaxt ki insan o ilahi hədlərə, Allah qoyan hədlərə riayət edəmədi, o insanlıq ədəblərinə, bəndəlik ədəblərinə riayət edəmədi, Allah buyurur ondadır ki, neymətlər insan üçün dəyişilir. Rəhmət bəlağa çevrilir. Çünki özləri dəyişə bilər. Allah da nemətini dəyişib. İnsan dəyişilib deyə ilahi nemətlər dəyişilib. Əsas insandır. İnsan özü sədd olur ilahi nemətlərin qarşısında. Allahın rəhmətinin qarşısında insan özü sədd olur. Və ja'alna min bayni aydihim saddan wa min xalfihim saddan fa aqshaynahum fahum la yubsirun. Quranda buyurur Onların önündən də, arxasından da sədd çəkmişik, möhkəm bir sədd çəkmişik. İnsan mühasirəyə düşüb. Hər tərəfindən sədd çəkilib və buyurur insan mühasirəyə düşüb. İnsan özüylə Allah arasında simoniya yaradır. Əxlaqı ilə, ədəbi ilə, rəftarı ilə nə səbəb olur insanın önündən və arxasından sədd çəkilsin? və insan Allahla özü arasında bir böyük bir maneə görsün. Buyurur özü, öz əxlağı, öz rəftarı, öz davranışları səbəb insanın özüdür. Biz dəyişmişik, deyə nemət dəyişilib. Allah balaca əmələ böyük mükafat verən Allahdır. Lazım deyil ki, böyük əməl görəsən. Lazımdır balacanı xalis görəsən. Əf, rəftarınla Allahın rəhmətinin qarşısını almayasan. Rəftarınla o nemətləri dəyişdirməyəsən. Dağ boyu da əməl eləməkdənsə kiçik balaca bir əməl eləyəsən, amma xalis, sırf Allahın özünə görə, qatqısı olmayan əməl eləyəsən, balaca az əməl eləyəsən, o daha gözəldir. Çünki nə qədər böyük də olsa, əməl xanəs olmasa xarab olur o əməl. Allah qabul eləyən əməl olmur o əməl. Və bu aləmdə də görək hər şeyi gözəl görəsən. Allah bu anemi gözəl yaradıb. Hər şeyi gözəl xalq edib. Hər şeyi gözəl çəkib. Bir dənə insanın içinə çatanda gəlib deyib özün çəkərsən. Bu aləmi nəzə gözəl çəkmişəm, gözəl yaratmışam, içini də gözəl eləyirsən, sən eləyirsən onu. İnsan ora çatanda başlayır xaram yeməyə. İnsanın içini yazmağa başlayanda o başlayır xarab etməyə, qoraltmağa başlayır. İnsanın da içi xarab oldu, orda başlayır aləmi pis görməyə. Baxışı pis olur. Heç nəyə müsbət baxa bilmir, yaxşı baxa bilmir. Evdə xanımına baxır, pisdir. Dostuna baxır, pisdir. Övladına baxır, pisdir, bəyənmir. İnsanın içi xarab olduysa Hara baxsa pis görməyə başlayır. Aləmi gözəl görə bilmək özü insanın daxilinin gözəlliyinin təcəssümüdür. İnsanın gərək içi gözəl olsun ki, çöl aləmində gözəl görə bilsin. Loğmana ağası qarpız alıb gətirmişdi. O da dilimlədi o qarpızı. Başladı o qarpızın belə bir dilimini götürüb iştahla yeməyə. Bu yedincə ağasına da baxır, görür bu çox iştahla yeyir. Dedi bu loğman ədəb sahibidir. Nəncə bundan mənə də təklif eləmədi. Bir ki, məsəl bir götür bir dilim də sən yey, üç mənə heç nə demədi. Bir axırda loğmana dedi ki, loğman, əs dostuna təklif eləmirsən? Bunu deyəndə götürdü bir dilim də ağasına verdi, dostuna verdi ki, görə bir dilim də sən yey. Götürdü bir bir dişdə buranda gördük ki çox acıdır. Qarpız çox acıdır, elə bizə zəhər nadır. Dedi Loğman: "Məsən, bayaqdan elə şirin-şirin yirdim. Mən elə bildim bu qarpız baldadır." "Ama səndə bu acıymış, bu zəhər dadırmış. Bəs mən niyə demişəm? Elə şirin-şirin yeyirsən, elə iştahla yeyirsən." Dedi: "Ax mənim dostumsansan sən. İndiyə qədər əlündən o qədər şirinliyi yemişəm ki, Bir dəfə acı yesəm nə olacaq ki? Bir dəfə acı yeyən kimi deyim, bu nədir? Alıb gətirmisən. Bu niyə belə acıdır? O qədər şirinli yemişim ki səndən. İnsan alamətdüz baxa bilsə görər ki, hamsı rəhmətdir. Hətta qəbul olunmayan dualar belə rəhmətdir. İstədiyimiz şeylər həyata keçməməyinin özü rəhmətdir. Çünki biz hikmətin bilmirik ki, o niyə baş vermədi. Biz bilmirik o ısrarla Allahdan istədiyimiz şeylər niyə həyata keçmir. Aləmə düz baxa bəsə görərik o da rəhmətdir. Verməməsi də rəhmətdir. Hətta məhrum eləməsi də rəhmətdir. Düz baxa mısan görərək nə yaxşı burda bu şeydən məhrum olmuşam. Versəymiş nə qədər bəlalər gələrmiş başıma, nə qədər mənim üçün ziyan olarmış. Bəzən Bəzi sıxıntılarımızın özü rəhmətdir. Bəzi çətinliklərimizin özü rəhmətdir. Düz baxa bilən insan aləmi. Məhəmməd Hüseyni Zahid adında bir nəfər var imiş. Deyir: Tələbə vaxtımda çox kasım idi. Vəziyyətimiz, şəraitimiz çox-çox çox aşağı, çox-çox zəyif çətinliklə dolanırdıq. Deyim dəfə məndə məclisə evə gətirmişdilər. Evdə məclis idi, gəlmişdim ora söhbət edirəm. O vaxtın qadın çox belə işıqlandı yox idim şəhərdə, hər yerdə. Deyir bizə neft tapa bilmirdik ki, mədrisədə tökək onu, onun işığı ilə kitab oxuyaq mədrisədə. Gəldik bir dəfə bir evə ki, mədrisi də orada. Deyir, gəldim gördüm onların evinin hamamında da işıq var girəndə deyir o, öz özümə dedim ki, ay Məhəmməd Hüseyn, sən də yaşayırsan. Bu da yaşayışdır. Sən neft tapa bilmirsən, tökəsən kitab oxumağa. Buların evinin hamamının da işığı var. Sənincik də yaşayışdır ki. Deyir bunu deyə-deyə öz özümə. Gördüm ki, yo bu dünya məhəbbətidir mənə gəlib. Bu pis bir şeydi mənim indi içimə gəldi qəlbimə girdi amma bu qəlbimə girən dünya məhəbbətidir. Öz özümə deyir: "Dərhal özümü tərbiyə elədim, özümü islah elədim." dedi Məhəmməd Hüseyn. Şükür elə Allah'a. Təşəkkür edinl Allah'a. Allah'ın nimətləri yadından çıxmasın Məhəmməd Hüseyn. Ömrün məsciddə keçir, ömrün kitab oxumaqla keçir. Ömrün Quran oxumaqla keçir. Ömrün hədis oxumaqla keçir. Şükür elə Allah'ım bu nimətlərə. Bəzən bəla gəlirsə insanın öz əməlinə görədir. Peyğəmbərlərə, övlialara bəla gələrsə onun bir başqa mənası var. Ki onların məqamı biraz da yuxarı qalsın, biraz da Allah'a daha çox yaxınlaşsınlar. Məsələn Həzrət Əyyubu Allah barı bəlaya salır. Bələdən çıxardır bəlaya salır. O bəlalara saldıqca ki, Əyyub hər o bəladan çıxanda məqamı biraz da yuxarı qalxır. Ta gəlsin elə bir yerə çatsın ki, desin nə mələbtdir. Nə gözəl bəndədir Əyyub. Allah tərifləsin Əyyub. O yerə gəlsin çatsın. Bəlayə salır, məqamını qaldırır tərifləsin bütün insaniyyətə bütün bəşəriyətə tərifləsin ki nə gözəl bəndədir bu bunu göstərmək üzə çıxartmaq üçün məqamını yuxarı aparmaq üçün və izə bi təla ibrahimə rəbbü ibrahim bələyə düşmədi rəbb-i ibrahimə bələyə saldı allah bələyə saldı biz səhv başa düşmüşük bəzən bəla onu bəzən bəla onu pəncələrdə belə qarışıq kimi ki məsəl Allah bəlağı versin sənə. Elə bilməsin qarışıq edir. Qarışıq kimi boşadır. Onu bəla qızılı mədəndən çıxardılar. O mədəndən çıxmış xam qızılı gətirib odun içə saldılar. Yüksək istilik həroratda o qızılı yandırarlar, əridəllər. Əriyər xalistəşər o əriyib xan istəşən hissəsi olar keyfiyyətli qızıl. O qızılın mədəndən çıxmış qızılın o odun içində yanıb əriməsinə deyellər bəla. Bəla budur. Allah insanın niyə bəlaya salır? Çünki o mədəndən çıxmış xam qızıl kimidir. Yana yana əriyə و xanistəşməyən hissələri ayrıla, xanis Allahın əbd, bəndə hissəsi qala. Buna görə bəlayə salır. Ona görə Əyyub bəlayə salır, qızıl kimi xaliləşdirir, tam xalis olanda deyir: "Ne mə'əbd, gözəl bəndədən Əyyub." Əyyub gözəl bəndədir. Peyğəmbər oncu görüb: "İnsanlar mədəndir." Yəni içdən çıxan qızılı gərək bəlağa salasan, o hərarətin içinə salasan. Ona gərək odda yandırsan, xalisləşə və saflaşa. Qızılı da nə qədər çox odda yandırsan, o qədər xalisləşir. Qızıl olmayan hissəsi ondan ayrılır tamamilə. Allah da sevdiyinə bəla verir. Sevmədiyin elə digər elə xanıs olmayıb na-xanis qalasan konservist sevdiyi, sevdiyi bəndəsidir. O xalis olmayan hissəsə ayrılsın, əbdi hissəsi qalsın. Təslimiyyəti görsənsin. Məqamın yuxarı qaldırsın. Quranda ayə var, deyir biz əgər hər əməlinizə görə sizin üçün hesabatsaydıq, hər əməlinizə görə sizə cavab versəydi, sözünüzün çox ağrılarardı. Biz səhvin bağışlayırıq Allah deyir. Bəzən Allah bəla verir, istəmirsə səhvimi başa düşüm. Allah'a qayıdım. Zaharul al fesad fil barri vel behr bima kasabat el nas. Allah deyir: Yer üzündə fəsad var. İnsan nözəminə görədir fəsad. Əgər yer üzündə fəsad varsa, insanların əməllərinə görədir bu fəsad. Li yuzighun ba'zal nazi amilun. İstirəm deyir, bəzənərvizin, bəzi əməllərin batnini onlara daddırım, göstərim. Bəzi pis əməlləri istəyirəm batnini daddırım onlara. Niyə? Niyə bəzi pis əməllərin batnını bizə daddırmaq istəyir? La'allahum yerjeun, bəlkə qayıtdılar ona görə. Bəzi, yəni yəni o sıxıntı, o bəzi pis əməllərimizin ki, bizə qarşılığı gəlir çatır. Onun batinini biz dadırıq, onun içində də rəhmat var. Deyib bunu ona görə eləyirəm ki, bəlkə bunun vasitəsi ilə qaydalar mənə tərəf. Buna deyəndə yəni, mən də sənin üçün eləyirəm. Səni əziyyətə salıram ki, bəlkə məni tərəf qaydasan. Bəlkə mənə qaytmaq fikrinə düşəsən. Bu çox mühüm məsələdir. İnsan geri öz ağqibətini fikirləşsin. Bəzən insan illərlə, aylarla ağqibətini fikirləşmir. Nəz olacaq fikirləşmir. Amma Allah insanın yerinə onun ağqibətini fikirləşir. Allah deyir, mən səni sıxıntıya salarım, qaydasan. Yəni bu vəziyyətdə ağqibətün belə olsa sənin üçün çox pis olacaq. Mən sənə şərait yaradıram, qaydasan. Allah insan üçün fikirləşir. Bəlkə deyəsən, Allah başa düşməmiş. Allah dedi ilə bunu mən eşitmək istirdim də səndən. Ciddilə başa düşməm şuram, bilməm şuram. Hz. Nuh o tufanın içində ki, heç nə qalmır yer üzündə, o tufanın içində qoymunu çağırırdı. O o çətin vəziyyətdəki "Faferro ilallah", Allahı tərəf qaçır. Onsuz qaçırsınız, tufan gəlib hara bir tərəfə qaçır. Əzrət Nuh dir hara qaçırsınız ki? Hara qaça bilərsiz? Ki? Allahın əhatəsindən hara qaçacaqsın ki? Allaha tərəf qaç. Orda ancaq necat tapa bilərsən. Baxırdı dağa qaçır oğlu deyirdi, dağa qaçma, Allaha tərəf qaç. Qalib insanın gəlməyinə. İnsan gerə özünü dəyişsin, başa düşsün ki, mən hara gedirəm bu yaşayışımla? Pisliyə yeyir, bədə xloğu varsa, rəftarı pisdirsə, heç nəyi bəyənmir. Yəni bu cürdüsə, çünki iç xarab olub, ona görə bu cür olub insan. Allahı tap yaşayışında, ondan sonra rahat yaşayacaqsan. Allahı tapandan sonra insanın rahat yaşayışı da çox rahat olur. Və əgər nemətlər insan üçün bənaya çevrilirsə, Allah dey yeganə səbəbkarı var. O da insan və insanın öz inədiyi əməllərdir ki, insan üçün ilahi rəhmat dəyişilir, ilahi nemətlər avaz olunur, əl-əlarə sevirlə bilər. Allah bizi Allahın bizə verdiyi nemətləri görüb ona şükr edən bəndələrdən qərar versin inşallah. İlahi Pərvərdigar, sənə ant veririk izzət və əzəmət və sənə ant verirəm peyğəmbər və onun paç əhli-beytinin hürmətinə imam zaman ağamızın zuhurunu təcil ilə. İlahi Pərvərdigar, bizdən iltiması dua istəyənlərin dualarını qəbul edə İlahı xəstələrimizə şəfa inayat elə. İlahimizim axır ağibətimizə xeyirli qərar ver. İlahimizləri Həzrət Əlinin vilayətində sabit qədəm elə. İlah-ı Pərverdigara yadımızdan çıxan duaları bizim baramızda qəbul elə. İlahı günahlarımızın üstündən qələmi əf və çək. İlahə bağışlamamışmızı bu dünyadan aparma. İlah-ı Pərverdigara övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahə subaylarımıza gözəl ailə nəsib elə. İlahə vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahə bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bənasından hifz elə. İlahə şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahə İslama xidmət edənləri müvəffəq elə. İlahə İslama xidmət eləmək üçün bizlərə taufiqinəyət elə. İlahə elədiyimiz dualara İmam Zaman ağamıza aminçi qərar ver. Allah İmam Zaman Ağa'nın zuhurun bizim zamanımızda qərar verir. Assalamu aleykum və rahmetullah.